Bugün YouTube kanalımda ilk videomuzu çəkirik. İlk video olduğuna görə sadə formatda, sorğu-sual tərzində video seçdik. Və gördüyünüz kimi çayımı da qoymuşam qabağıma, tam hazıram. Elə isə keçək birinci sualımıza. Uşaq vaxtdan həvəskar videoları çəkirdim. Daha sonra isə 5 il musiqi məktəbini qutarmışam, kor dərnəklərinə getmişəm, konsertlərə çıxmışam. Yəni uzun sözün qısası məni bu yerlərə gətirən həm talant, həm şans, həm də öz üzərimdə işləməyim oldu. Bu işdə mənə dəstək olan ailəm oldu, ən çox da atam. Mamam biraz narazılıq edirdi ki, dərslərimə görə mane olur, çəkmə eləmə. Amma sonra ikisi də razı oldu, yəni çox dəstək oldular mənə. Açığı bu sualın cavabını mən bilmirəm. Əgər yəni elə deyirlərsə, əgər bir yol tapmışamsa, nə xoş mənə. İlk öncə kişi obrazına girəndə biraz sıxılırdım, utanırdım. Amma sonra gördüm, izləyicilərimin bu daha xoşuna gəlir, bu obrazım sevilir. Ona görə də sevdim yəni mən də o rolu, o obrazı. İndi hal-hazırda yəni o kişi roluna, obrazına girəndə özümü sərbəst istəyirəm ki, izləyicilərimin xoşuna gələcək. Mənim ilk addımım. 5-10 ildən sonra məşhur belə, dünyaca məşhur aktrisa olaraq görürəm. Bir neçə yerdə brend mağazalarım, onların başçısı, yəni belə xəyal gücüm biraz güclüdür. Amma xəyal deməyək, məqsəd deyim də, məqsədim belədir. Mən evdə yemək vermirlər. Sevdiyim özəlliklər insanlarla yaxşı tez ünsiyyət qurmağımdır. Sevmədiyim özəlliyi isə qırmızıyam, tez üzə deyənəm. O, özümdə sevmirəm o xasiyyətimi. Açığı desəm, mənə hər ikisi də çox çətin gəlir. Həm dərsləri idarə etmək, həm sosial şəbəkəni idarə edəndə dərslərim qalır o qırağda. Dərslərimlə məşğul olanda sosial şəbəkə qalır qırağda. Amma bacardığım qədər çalışıram ki, ikisini bir yerdə idarə edə bilim. Çox gözəl hissdir sevildiyini bilmək, səni izləmələri. Yəni marketdən, parkda, hər yerdə səni görəndə yaxınlaşıb şəkil çəkdirməkləri məni sevindirir. Amma bəzən də insan sıxılır, istəyirsən sərbəst olasan, parka gedəsən, səni heç kim tanımaya. Geyimlərimlə problem yaşamıram. Ailəm, yəni mən məsləhət alıram mamadan ki, bunu geyinsəm necə olar, onu geyinsəm necə olar. Yəni sərbəst özüm çox vaxt geyinmirəm. Həm də özüm sevmirəm açıq saçılı. Rahat olmuram elə geyimlərdə. Ona görə problem yaşamıram. İlk uğurum keçən il ilk qazancımla Qurban Bayramında qurban kəsməyim olmuşdu. Yəni çox sevinirdim. Kurikulumu bağlatdırardım. Mənim hələ 16 yaşım var, yəni hələ heç nə üçün gecikməmişəm. Mənim həyatım hələ indi başlayır. İndi hələ ki yaşım azdır, sevdiyim insan da yoxdur. Əgər olsa da, əgər istədiyim biri məni belə tanıyıbsa, belə də qəbul eləməlidir. Əgər ailəmdən biri isə baxır nə səbəbə görə. Ailəmə görə təbii ki, bağlayaram. Məncə heç kim heç kimə dərs verməməlidir, amma dərs almaq vacibdir. İstəyərdim dünyaca məşhur sənətkarların və aktrisaların arasında mənim də yerim olsun. Və düşünürəm ki, əgər orada olsam, uşaqlıq xəyallarımı da yerinə yetirə bilərəm. Yardım olsun, kimsəsiz istedadlı uşaqlar olsun. Onlara yardım etmək istəyərdim. Mənim 360 min dostlarım var, bu mənə yetərlidir. Həyatı dolu-dolu yaşayıram. Həyatımın sonuna bir il qalanda sizə xəbər edərəm. Qohumlarımın fikri başda pis idi ki, qız uşağıdır. Qız uşağının sosial şəbəkədə nə işi var? Qohumlarım ilk başlayanda deyirdi, qız uşaqsan, sosial şəbəkədə nə işin var, valideynin hara baxır sənin. Amma indi artıq mən bu işdə irəliyəndə gəlir, deyir ki, mənim bu səhifəmi paylaşa bilərsən falan. Yəni, bibib dayından başqa bütün qohumlarımı silmək istəyirəm. Xoş gədəmdə deyir, qohumlarımı itirmək istəyirəm. Hər
şeyin öz vaxtı var. Demek ki bugünə qismətiymiş. O kadar döymüşəm ki, o bir məsəl var ki, kızını döyməyən dizini döyərə. Həmin o bir məsəl. Yəni, döymüşəm. Çox döymüşəm. Sacından tutup pekənləri sürütləməyəsən. Mamam istədi rus sektorda oxumamı, çünki özü də rus sektorunda oxuyub, ona görə. Amma belə ailəcə bizdə rus dili bilmək, yox, necə deyim? Yəni, bilir də, atı da bilir. Çünki bəziləri aşağı səviyyədə görür o TikTok proqramını, amma məncə əyləncəli bir proqramdır, əyləncə portalıdır. Heləsi var, öz həvəsini, həvəs üçün girir, dublyajlar çəkir, maraqlı və ya eləsi var, yaxşı çəkir, amma eləsi də var ki, TikTok-u vəbşi işlədə bilmir. Ona görə də yaxşı qarşılanmır. Ən son oxuduğum kitab motivasiya kitabıdır, Secret adında bir kitabdır. Ən son baxdığım film yadımda deyil. İti sevirəm, pişiyi sevirəm, hətta təzəlikdə pişiyi aldım, adı da Fifidir, bilirsiniz. Hələ 40 günlüydü. Pişiyi necə saxlayıram, mama da kömək eləyir. Hələ ki təzədir, öyrəşməyə çalışıram. Biraz keçsin, yəqin ki tuta biləcəm də nə eləməliyəm, yəni necə baxmalıyam deyə. Bezdirsə heç vaxt satmaram. Hətta 3 gündür ki almışam, ona bir şey olacaq deyə çox qorxuram da. Yəni, dünənləri xəstələnmişdi, biraz narahat hiss edirdi özünü. Oturub ağlayırdım ki, indi bir şey olacaq ona. Məncə, kənd həyatı daha çox maraqlıdır. Mənə maraqlı gəlir heyvanlarla orada heyvanları yedizdirməyin, heyvanlara baxmağın. Kənd həyatı, ümumiyyətcə, kənd həyatında çox maraqlı şeylər var. Şəhərdə niyə? Şəhəri, çox insan şəhəri seçir rahatlığa görə, iş görmədiklərinə görə, şəhərə görə. Amma məncə, kənd həyatı daha maraqlıdır, düşünürəm. Ona görə də o obrazı daha çox yaradıram ki, insanlar məncə kənd həyatını daha çox sevməlidir. Yemək pişirə bilmirəm. Çox. Amma bəzi şeyləri eləyə bilirəm. Mama görsədir, eləyə bilirəm. Amma şirniyyatları yaxşı eləyirəm. Axırıncı dəfə nə yeməyə pişirmişəm? Pomidor yumurta. Kartoşka qızartmışam yəqin ki, axırıncı dəfə. Yox, axırıncı dəfə mama öyrədmişdi, sulucanı necə eləmək lazımdır deyə. Onu köməklə eləmişdi, yadındadır. Onu eləmişdi. Bir də qəşən şirniyyat eləm, kurabiyyəni, şirin çörəyi, qəşəng olur. Gəzmək üçün gedirik, bu karantində haran gəzmək olar ki, arada gedim. Amma mənə çox dəstək olan bir yerə gəlirəm hər dəfə, o da Despinadı, bilirsiniz, geyim mağazası. Bura gəlirəm hər dəfə, burada dincəlirəm və ya burada çəkilişlərimizi eləyirik. Da, şok, şok, şok. Məncə niyə? Məncə... Bilmirəm. Yəqin ki, səhifənin baxışına baxırlarmı və ya reklamın keyfiyyətinə mi baxırlar? Ondan asılı ola bilər. Onu dəqiq bilmirəm. Çox vaxt keyfim olmur. Keyfim olmayanda da bunu sosial şəbəkə sırazı bilir ki, itmişəm, ortalıqda yoxam. Amma videonu başladanda, video çəkəndə, kamera arxasında olanda istər-istəməz ondan ilham alıram, nastrəyənim yerinə gəlir. İzləyicilərdən mənə pozitiv enerji gəlir. Fərqli və maraqlı janrlarda videolar gələcək, bunu siz də görəcəksiniz inşallah. İlk videoydu deyə çalışdıq ki, biraz sadə stildə, sadə tərzdə çəkək. Və beləliklə dostlar, inşallah gələcək videolarımızda görüşəcək. YouTube kanalıma abunə olsanız sevinərəm. Özünüzə yaxşı baxın, sağ olun.